Nereden düz koy? Böyle böyle koy böyle. Bunu elice kaldır böyle koy. Eğme. Rezdaleyle. Rezde. Rezde. Yok çok pardon. Rezde var yatır. Çatır. Söyle kaldır da tabanını kaldır. Sür. Saçına nəsə var taxası. Bura bax. Bura bax kız, bura bax. O var təfəmə. Bura bax. Thank you.
Bu anın ne oğlu? Bu niye mi sende? Böyle korunmaz mı? Sümüklerine bak, iri sümükler yapmış. He, tamam işte. Thank you.
Adam gəl özünü hörmət eləsin. Doğruna gəl insan özünü hörmət eləsin. Öz ehtiramın qoru. Yəni özünü hörmət elə də. Özünün ehtiramın qoru. Özünün hörmətini saxla. Bəzi şeylər var sənin arzundur. Arzuna yetmək üçün hamıdan hər şey istəmə. Özünü qoru. Özünün ehtiramını saxla. Görən kim istəyirsən ki, o saatı ver mənə. Yo, deyir istəmə. Niyə? Deyir onu istəyərsən, saatı da alarsan. Amma özünü xərcləyərsən onun qarşılığında. Çünki özünü xərcləməyin qarşılığında heç nəyini əvəzləyə bilmərsən. Özünü xərcləməyin qarşılığını heç nəyini ala bilməzsən. Onun əvəzi yoxdur. Özündən kənar bir şey əldə edirsən, amma özün azalırsan. İnsan gəlir o özünün əzəmətini, heybətini qoruyub saxlaya bilsin.